müxtəlif günlər və qrafikdən müəyyən elədik və vətəndaşlarımızın heç tələsməyinə də ehtiyac yoxdur. Xüsusi karantin rejimi dövründə qeydiyyata düşən haqqı olan hər bir vətəndaşa bu ödəniş ediləcəkdir. Mütləq vacib deyil ki, ilk düşmək, ilk biləmək. Yəni, o qrafika uyğun şəkildə səbirlə bundan istifadə edərək onlar öz qeydiyyatlarından keçə bilərlər. Amma yenə də vurgulayım, baxın. Keçən dün ərzində, bir sutka ərzində gələn 10 minlərlə müraciətin 60%-i haqqı olmayan insanların müraciətləridir. Və bu da sistemi yükləyir, digər insanlara əziyyət verir, onların müraciət imkanlarını məhdudlaşdırır. Ona görə də bir daha hər kəs müraciət etmədən öncə oxusun, bütün açıqlamalar verilir ki, hansı kateqoriya şəxslər işsiz kimi qeydiyyatə düşə bilməzlər. Bunu bir daha ciddi şəkildə hər kəs oxusun, ona uyğun şəkildə müraciət etsin.